Əuzu billahi minəşşeytanə rəcim. Bismillahir-rəhmanir-rəhim. Salam olsun mömin və möminələrə, salam olsun müsəlmanlara. Assalamu alaykum və rahmetullah və bərəkətuh. Əziz hörmətli müsəlmanlar, bir elan nəzərinizə çatdırmaq istəyirəm. Bu elan da Babək proqramı ilə bağlıdır. Bildiyiniz kimi Babəkə istər Sovet dövründə, istər də sonrakı dövrlərdə kafir deyilir. Ondan sonra atəşbərəs deyilir və yaxud da bu gün də deyənlər var. Ondan başqa Huramilərə Zinakar, Zinazadə deyilir, Babəkənin özünə və s. yarə, yəni bu fikirlər söylənilirdi. Və son dövrlərdə də Babəkənin milliyyəti haqqında müxtəlif fikirlər qeyd olunur. Güya ki o Azərbaycan türkü oğlum idi və s. yarə. Mən bütün bu şübhələri darmadağın etmək üçün şübhələrə cavab vermişəm və Babək haqqında 10 ilə yaxın araştırma aparmışam və Babək haqqında kitab yazdım ki, Babək müsəlman olub və bu kitabı 2 ilə yazdım və burada bütün suallara cavab verirəm. Babəkin müsəlman olmasını sübut edirəm. Babəkin bundan əlavə eyni zamanda müsəlman Əli Şiəsi, Cəfəri olmasını da sübut edirəm. Babəkin İmam Rıza ilə salamla görüşməsi, ona bəyət etməsi dəlillə hamsını sübut edirəm. Babəkin heç də atəşbərəz, kafir vəsaira olmadığı da burada mənbələrlə sübut olandır. Mənbələr qədim ərəb, fars və s. mənbələridir ki, hamısı dəlil ilə deyilibdir burada. Bu kitab Azərbaycanda Babək haqqında yazılan ilk milli tarix dini kitabdır və onu da qeyd edim ki, bu kitab heç bir dini dükan da satılmayacaq, yalnız köçürmə yolu iləndir. Kitab 12 manatdır və 316 səhifədən ibarətdir. İndi təbii ki, mən bütün mətləbləri burada qeyd eləyə bilmirəm. İnşallah özünüz oxuyarsınız və qəlbinizdə heç bir şübhə qalmaz. Kim istəsə müraciət edə bilər. Bir daha qeyd edirəm, yalnız 200 ədəddir. Assalamu alaykum və rahmetullah və bərəkətu.